Bakıda ağır yol nəqliyyat hadisəsi baş verib. Bu barədə Bakı Nəqliyyat Agentliyindən məlumat verilib. Hava limanı Bilgəh yolunda baş verən qəzada yük avtomobili ilə mikroavtobus toqquşub. Ölən və xəsarət alanlar var. Baş verən avtoqəza nəticəsində daxil olan çağırış əsasında hadisə yerinə 5 təcili tibbi yardım briqadası göndərilib. Təcili və təxirə salınmaz tibbi yardım stansiyasından verilən məlumata görə isə biri qadın, ikisi kişi olmaqla 3 nəfər hadisə yerində dünyasını dəyişib. 6 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri ilə 3 saylı şəhər klinik xəstəxanasına yerləşdiriliblər.